Müsəlmanların mübarək ayı olan Ramazan ayında bütün İslam ölkələrində əhalinin əksər hissəsi oruç tutaraq ibadət edir. Lakin təəssüf ki, bəzən yanlış qidalanma bir sıra xəstəliklərin yaranmasına gətirib çıxarır. Səhər imsakdan sonra başlayan aclıq müddətində qanda şəkərin miqdarı düşməyə başlayır və yanlış qidalanma nəticəsində orqanizmdə maddələr mübadiləsi pozulur. Nəticədə halsızlıq, yorğunluq, qan təzyiqinin düşməsi, depressiya, mədə ağrısı və başqa bu kimi problemlər ortaya çıxır. Əgər səhərlər yemək yemirsinizsə, özünüzü indidən buna alışdırın. Əgər hər səhər qəhvəaltı edirsinizsə, hər dəvəkindən daha erkən yeməniz məsləhətdir. Yanlış qidalanma dedikdə, səhər imsaqa oyanmama və imsaq zamanı çox miqdarda yağlı qida məhsullarını tükətmək, iftar zamanı çox miqdarda və müxtəlif çeşidli yeməklər yemək, qanda şəkərin miqdarını sürətlə artıran qidalardan istifadə, tez-tez yemək, lazım olan qədər maya qəbul etməmək və s. bu kimi hallar nəzərdə tutulur. Ramazandan əvvəl yağlı, şirin və duzlu qidalardan uzaq durun. Daha çox meyvə və tərəvəzlə qidalanın. Həzm sistemi rahatlayacaq və uzun müddətli aclığa daha rahat uyğunlaşacaq. Meyvələrin tərkibində şəkərin miqdarının yüksək olduğunu xatırlayın və gündə 1-2 dəfədən çox qəbul etməyin. Əsasən imsakda yağ, süd, pendir, mürəbbə kimi günlük protein ehtiyacını ödəyəcək və qanda şəkərin miqdarını sürətlə qaldırmayacaq qidalara üstünlük verilməlidir. Günlük su ehtiyacınızı 2 litr, 2,5 litr olduğu üçün imsak zamanı bol miqdarda maya qəbul etmək məsləhətdir. İftarda isə mütləq yeməklə birgə və yeməkdən sonra çoxlu su içilməlidir. Yeməklə birgə deyildikdə, yeməkdən əvvəl içsəniz daha yaxşı olar. Sudan 20 dəqiqə sonra yemək yeyin və yeməkdən 2 saat sonra su için. Bununla yanaşı, yeməyi bolluca yavaş yemək məsləhətdir. Sahurda ən azı yarım saat əvvəl dərmanlarınızı qəbul edin. İnsan acıyanda mədəsindəki asid turşusunun ifrazı və həzm sisteminin hərəkəti zəifləyir. Uzun müddət ac qalmaq mədə xorası, 12 barmaq bağırsağın yarası və qastriti olan insanlara mənfi təsir göstərə bilər. Əgər mədənizdə yara və başqa problemlər varsa, mütləq həkimə müraciət edin. Xəstələr isə dərmanlarını sahurdan 30-60 dəqiqə əvvəl qəbul etməlidir. Az yeməyə vərdiş edin. Oruçluğa qədər günorta yeməklərində porsiyanı azaltmağa çalışın. Salat kimi yüngül yeməklərə üstünlük verin. Beləliklə, orqanizma aclığa uzun müddət tab gətirməyə uyğunlaşır. Sahura durmaq üçün tez yatın. İftarda və sahur saatlarına görə oruç tutanların yuxu saatında dəyişiklik edilməlidir. Ramazandan əvvəl normal yuxu saatından 1-2 saat əvvəl yatmağa çalışın. Bu səhərlər sahura durmaq üçün sizə daha yaxşı kömək edəcək. Videomuzu bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın. Abunə olarkən kənardakı zəng işarəsini də tıklayın ki, yeni video yüklədikdə xəbəriniz olsun. Hər zaman sağlıqla qalın.